Ətirşahın yarpaqlarını ovxaladıqda əldə qəribə və xoşa gələn ətir qalır. Limon, alma və nanənin bir gətirini xatırladır. Ondan alınan efir yağları aromaterapiyada geniş istifadə edilir. Onu da qeyd etmək lazımdır ki, ətirşah olan evdə güvə, gənə, bit, birə və s. həşəratlar olmur. Ətirşah qulaq iltihabı, laringit, qan dövranının stimullaşdırılması, ürək ritmi və ürək əzəllərinin işinin tənzimlənməsi, baş ağrısı zamanı çox faydalıdır. Ürəyin üzərinə ətirşah yarpağı qoymaqla arterial təzyiqi normallaşdırmaq mümkündür. Yarpaqlarından hazırlanan məlhəm, zökəm, öskürək, angina və soyuq dəyməni müalicəsində gözəl vasitə sayılır. Efir yağı buraxdığına görə otaq şəraitində saxlanılması xoş aura yaradır. Otağın havasını təmizləyir, oksigen və efir yağı istehsal edir. Onun yarpaqlarının dəmlənilməsi ürək-damar xəstəliklərinin müalicəsində geniş istifadə olunur. Təkcə yarpağı deyil, çiçəyi də bir sıra xəstəliklər zamanı müalicəvi təsir göstərir. Onun çiçəyindən alınan yağ ağardıcı və tonuslandırıcı təsirə malikdir. Bütün dəri növlərinə çox yaxşı təsir göstərir. Üz dərisində qan dövranını yaxşılaşdırır və sağlam rəng verir. Yerləşdiyi mühitin havasını mikroblardan təmizləmək xüsusiyyətinə malikdir.